Salam dostlar. Deməli, çox vacib bir məsələni mən sizdən paylaşmaq istəyirəm. Bu yoğurtu dünənləri, yəni 8-ci, 10-cu ay 2019-cu il tarixdə dünənləri Araz marketdən almışam. Deməli, bunun uşaq dünənləri yedi, zəhərləndi, üstünə təcili yardım gəldi. Çox kəskin bir qoxusu var. Deməli, bundan 2 qaşıq yemişdi uşaq. Bu 2 qaşığa uşaq da zəhərləndi, bütün dili yara tökdü. Mən siz təsəvvür edin ki, bir yarım qaşıq mən bundan dadına baxmaq üçün yarım qaşıq istifadə elədim. Bu yarım qaşığa bütün dilim yara tökdü. Yəni paylaşmağı özümə borc bildim ki, bu yoğurtu dan heç kim almasın. Yəni uşaqlarınızın qədrini bilirsinizsə bu yoğurtdan almayın. Bu ikinci dəfədir ki, birincini mən təsadüfi hesab elədim ki, ola bilsin ki, yoğurt hava buraxıbdı. Ona görə uşaq zəhərlənir. Yəni ikinci dəfədir ki, bu yoğurtdan uşaq zəhərlənir. Ona görə də bu yoğurtdan almağı heç birinizə tövsiyə etmirəm.